Heydər Əliyev, bu önlərimizin deməli büstünün ətrafında işləmişik. Burada haqqımız qalıb. Haqqımız qalıb. Üstə haqqını ala bilmirik. 2008-ci ildə Ağstafada Heydər Əliyevin heykəlinin ətrafında tikinti işlərini görmüş Ağstafa rayonunun aşağı kəsəmən kəndində yaşayan sular hələ də pullarını tam ala bilmədiklərini iddia edirlər. Onlar dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticə olmadığını bildirirlər. Sular qeyd edirlər ki, onları günün dözülməz hissində işlədirlər, lakin pullarını verməyiblər. Heykəlin açılışından sonra pullarının veriləcəyi vəd olunsa da iddia edirlər ki, Akor şirkətinin mühafizəçiləri onları döyərək ərazidən uzaqlaşdırıb. 2008-ci ildə bu heykəlin ətrafında işləmişik pilləkən mərmər strukturunda. Biz pulumuzu ala bilməmişik, şikayətimiz ondan asılıdır. Gördük, verilmir, bir ay, iki ay iş uzandı, ora yazdıq, bura yazdıq, bizim sözümüzə baxan olmadı, sözümüzü eşidən olmadı. Getdik, Akordun baş ofisini tapdıq, sonra getdik baş prokurorluğa, Zakir Qaralovun qəbuluna düşə bilmədik, dedilər burada yoxdur, oradakı polis də dedi ki, ərizə yazsanız da, bu baxılmır, baxılmayacaq da, ərzə gedib çatmır yerinə. Şikayətçilər Yeni Azərbaycan Partiyasının baş ofisinə şikayətə də gəliblər. Ustaları Yeni Azərbaycan Partiyasından Ağstafanın həbs olunmuş icra başçısı Ramiz Tatarovun yanına göndərsələr də, Ramiz Tatarov müxtəlif bəhanələrlə onların pulunu verməkdən imtina edib. Gəldik, yapın baş ofisinə, sahil metrosunun yaxınında, əlim əllim idi, familiyası dəyək yardımda deyil, o dedi ki, şikayət nədir, biz də başa saldıq ki, budur, pulumuz verilmir da bizim ona görədir və biz hariyə müraciət eləyək. O konkret zəng elədi buraya, rayona, Tatarov Ramizə. Onda yenə də həmən Tatarov Ramiz burada mavin idi icrada. Dedi, başa saldı ki, bu uşaqlar buraya gəlib, ustalar. Dedi, onlar oradan sən rayona yönləndir, gəlsən rayona. Onların burada məsələsinə baxacaq. Yəni həll eləyəcəyik belə. Biz də sürüncək gəldik bura, gəldik qəbula keçməyə. Qəbula keçəndə Ramiz müəllim bizə belə binanın çökən, batan, uçan yerləri var idi. Təzə binanın o qaralamanı çıxartdı ki, siz belə işləmişsiniz, budur. Dedik, biz bina ilə nə işimiz var? Biz heykəlin bax bu mərmər işlərini görmüşük bütün. Bir dənə heykəli gətirib, özləri qoyur. Biz yayın hissində, hətta mən burada gün məni vurub, məni günün hissində. Yəni, ardıcıl işləyirdik ki, vaxt azdır. Həkimə aparıblar, dostlarım, usta yoldaşlarım. Gün vurub, məni halsızlaşmışam. Yəni, onun nəticəsində, bax, hələ də pulumuzu ala bilmirik. Heydər Əliyev, bu önlərimizin, deməli, büstünün ətrafında işləmişik. Burada haqqımız qalıb, Usta haqqını ala bilmir. Yox, pul biraz veriblər demək olar ki, avans kimi sonra elə bil iş qutarandan sonra təfilə getdi, bizi çıxartdılar buradan qovdular. Təfilə gedəndən sonra töküldü bura Akordun mühafizəçiləri, bizi dışladılar çıxartdılar. Ümumiyyətlə, Akorda qeyd etdinizmi ki, bəs bu Azərbaycan keçmiş prezidentinin heykəlidir? Biz dedik, Azərbaycanın qurucusu olmuş bir şəxsiyyətin, Heydər Əliyev kimi önlərimizin bir belə bir şəxsiyyətin bu düzgün deyil, bu pul verilməlidir. Yaxşı baxacaq, belə eləyəcək, bu işə baxılmalı. Məsələ ilə bağlı Akor şirkətlər qrupu ilə əlaqə saxlamağa çalışsaq da, zəngimizə cavab verən olmadı. Salam, Akor Sənaye Tikinti İnvestisiya Korporasiyasına xoş gəlmişiz. Azərbaycan dili üçün bir düyməsini seçin. Sizi operatora bağlayırıq.